səni gözləyir. Bu şeir Əskinaz Mümmə həsr olunur. Yayda köç eyləyib binə saldığın Ağyal, sarı bulaq səni gözləyir. İsti qucağında qonaq qaldığın Hər yuva, hər ocaq səni gözləyir. Yadımdan çıxmaz heç tezdən durduğun Su daşıyıb qollarını yorduğun Qalaq qalaq yığıb şələ vurduğun O şaxlı qoduncaq səni gözləyir. Dəyən qalıb qayaların qaşında Ayaq izin torpağında, daşında Səhər axşam inib bulaq başında Yuduğun qab qacaq səni gözləyir. Ay əskinas, xəbər yoxdur ellərdən Sonalar da pərən düşüb göllərdən Lalə nərciz bənövşəli çöllərdən Yığdığın quzqulaq səni gözləyir Yığdığın quzqulaq səni gözləyir